Sabahdan səhər saat 4-də çıxmışıq. Azad olunmuş torpaqlarımıza gedirik. O Dədə Qorqudun məşhur deyimi var da, deyir, torpağı əkib bezərməsən qorumağa dəymir. Qorunmasan da əkib bezərməyinə dəymir. Şükürlər olsun Allah'a ki, Qarabağımızı azad elədik. İnşallah da biz hamımız bir yerdə birləşərək Qarabağımızı yaşıl örpəyə bürüyəcəyik. Əziz dostlar, bildiyiniz kimi Yaşıl Qarabağ Hərəkatı yaşıllıq aksiyaları keçirdir və biz istəyirik ki, azad olunmuş torpaqlarımızı, sevimli Qarabağımızı, gözəllər gözəli Qarabağımızı əvvəlki görkəmini özünə qaytaraq və bununla bağlı istərdim ki, ilk növbədə qeyri-hökumət təşkilatlarına, Dövlət Dəstəyi Agentliyinə, o cümlədən Zəngilan, Qubadlı, Cəbrayıl rayonunun xüsusi nümayəndəliyinə, onların əməkdaşlarına, Ekologiya Nazirliyinin və onların əməkdaşlarına, o cümlədən Zəngilan sakinlərinə xüsusi minnətdarlığımı bildirmək istəyirəm. Yaşasın Azərbaycan, Qarabağ Azərbaycandır.